Silhouettes of you are like a taunt. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palms. Play with me like cats and a string. You don't understand the pain it brings. You don't ever wanna give me wings. You don't ever wanna set me free. You know I'm addicted to you. And it's twisted you've been gifted. Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizə satışda olan daha bir mənzili təqdim edirəm. Başlamadan öncə 2 saniyəniz ayrı kanalımıza abunə olmağı, videonu bəyənməyi və bu gözəl mənzil haqqında fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Mənzil yerləşir Əhmədlidə, Əhmədli metrosunun düz yanındadır. Demək olar ki, 1-2 dəqiqəlik piyada məsafədədir. Yeni tikili binada, yeni təmirli və yaşayış olmamış mənzildir. İndi otaqlarda hər bir şey isə göstərəcəm. Ənənəvi olaraq başlayırıq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapısıdır. Girişdən sağ tərəfdə gördüyünüz qardrop mebeli yığılıb. Gəlin bunu içərisində göstərim sizə. Dərinliyi yaxşıdır. Tam demək olar axara kimidir. Əşyalarınızı rahat yerləşdirə bilərsiniz. Və girişdən üzbəüz burada tresor yeri düzəldilib. İşıqlı güzgünlə aşağısı sirmədir. Döşəməsi, ümumiyyətlə mənzil başdan başa hər tərəf isti döşəmədir, həm giriş hissə, həm otaqlar, hamısı işıqlandırmada isə spotlardan istifadə olunubdur. Otaqların yerləşməsini nəzərə çatdırım. Sağ tərəfdə burada mənzilin sanuzeli bir yataq otağı, burada isə ikinci yataq otağıdır. Sol tərəfdə isə qonaq otağıdır, mətbəxlə bir yerdədir. Yəni mənzil nəzərə çatdırım ki, 2 otaqdan 3 otağa düzəlmə olduğu üçün mətbəx studiya şəklində dizayn edilərək təmir olunubdur. Ona görə də, yəni mətbəx isə burada yığılıbdır. Elə buradan başlayaq və sonra digər otaqlara keçərik. Gördüyünüz kimi gözəl rənglərdən gözəl rəng uyumu olan belə deyim, mətbəx mebeli yığılıbdır. Tam axara kimidir, yəni 3 hissədən ibarətdir. Gəlin içərisində göstərim sizə. Yəni dərinlik də yaxşıdır, yuxarı hissələrdə şkafdır. Əşyalar yerləşməsi, yəni kifayət qədər yeri var. Burada deməli soyuq düzün yeri burada nəzərdə tutulub. Yəni içərisində bura yerləşdirə bilərsiniz. Üstü mərmərdir, qaz peçi, aspirator qoyulubdur, hazırdır və əlavə olaraq burada aspiratordan əlavə ikinci bir havalandırma da qoyulubdur. Yəni belə deyim, yeməyin iyisini daha çox yayılmaması üçün, yəni hər şey nəzərə alınıbdır. Həm aspirator, həm də əlavə olaraq havalandırma da nəzərə alınıbdır. Və dediyim kimi mətbəx və qonaq otağı bir yerdədir və burada deməli mətbəx mebelinin bu hissəsində də yenə aksesuarlar yerləşdirmək üçün yerlər nəzərə alınıbdır. Burada deməli fərqli təsirli üstü yerləşdirilir, spotlar, gizli işıqlar da yenə öz yerində. Bu hissədə deməli mərkəzdə böyük lüstrumuz var, TV, internet çıxış burada nəzərdə tutulubdur. Kondisionerin yeri də görürsünüz qoyulub, pərdələr asılıb və mənzilin eyvanına buradan çıxış var, qonaq otağından və buradan sağ tərəfdə, sağ istiqamətdə dənizdə də panorama var. İndi axşam dediyə görsəm mi, bunu gününüz gəlib baxanda, canlı baxanda da şahidi olacaqsınız. Keçək, mən yataq otaqlarını göstərim sizə. Bura mənzilin belə deyə əsas yataq otağıdır. Burada nəyimiz var? Yenə lüstr, gizli işıq öz yerində, pərdələr asılıb. Taxtın yeri bu tərəfdən nəzərdə tutulubdur. TV, internet çıxış isə əks tərəfdədir. Yəni buranın təxmini ölçüsü 18-20 kvadrat olar. Yəni təxmini ölçü nəzərdə çatdırır. Çəkəcək. Digər yataq otağını göstərim sizə. Bura isə mənzilin ikinci yataq otağıdır. Yəni təmir digər otaqla eynidir, demək olar ki, hər bir şey eynidir. Ölçü də eynidir, bu, ola bilər bu yataq otağı digərindən 1-2 kvadrat çox olsun. Amma təmir dediyim kimi eynidir. Burada deməli taxtın yeri buradadır. TV internet əks tərəfdə, pərdəmiz, lüstrumuz yenə öz yerində. Keçək sanuzeli göstərim. Burada bayaq qeyd etdim ki, mənzilin sanuzeli yerləşir. Buranın da çox gözəl təmiri var. Deməli, bu tərəfdə duş burada yerləşdirilibdir. Yəni, burada əşyə qoymaq üçün də yerlər nəzərə alınıbdır. Şüşə qapı ilə ayrılır. Burada deməli, unitaz.
Yine burada eşyaleştirmesin, şu kapılarımız yıkılıb, divar içi, muydadır, ışıqlı, güzgünlə, bir sözlə, hər bir şey hazırdır və ideal səviyyədədir. Və nəzər çatdım ki, mənzilin təmiri də keyfiyyətlidir, yəni keyfiyyətli materiallardan istifadə olunubdur. Belə, mən demək olar, hər bir şeyi sizə göstərdim. Mənzili məlumatdan bir daha nəzərə saldırım. Mənzil yerləşir Əhmədidə, Əhmədli metrosunun yaxınında, yəni 2 dəqiqəlik piyada məsafədədir. Yeni tikili binada, yeni təmirli yaşayış olmamış mənzildir. Ölçüsü 104 kvadratdır. 2 otaqdan 3 otağa mətbəx, studiya şəklində dizayn olunub. 12-ci mərtəbə yerləşir, 17 mərtəbəli binanın 12-ci mərtəbəsində və mənzilin qiyməti 225 min manat təyin olunubdur və qiymətdə cüzi endirim nəzərdə tutulubdur. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.